İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzində Doing Business Hesabatının Sərhəddə Ticarət adlı göstərici üzrə gömrük sistemində görülən işlər həyata keçirilən yeniliklərlə bağlı mətbuat konfransı keçirilib. Çıxış edən Dövlət Gömrük Komitəsinin sədr müavini İqbal Babayev bildirib ki, xarici ticarət əməliyyatları zamanı tələb olunan sənədlərin sayının minimuma endirilib və bu ilin fevral ayının birindən tətbiq edilən yaşıl dəhliz sistemindən istifadə etmək məqsədi ilə daxil olan 500-dən çox müraciətdən 282-si müsbət cavablandırılıb. Bu sistem istifadəçilərə gömrük buraxılış məntəqələrindən hər hansı bir nəzarəti tətbiq edilmədən mal və nəqliyyat vasitələrinin sürətli keçidini təmin etmək məqsədi ilə birbaşa sahibkarın anbarlarına istiqamətlənir və rəsmiləşmə onlayn rejimində elektron, onsuz da hamısı elektron xidmətlərdən istifadə etməklədir və əsasən platforma risklərin idarə edilməsi əsasında qurulmuşdur.